xoş gördük sizləri, hörmətli televiziya tamaşaçıları. Axşama doğru verilişi yenə də gördüyünüz kimi efirdədir. Təbii ki, bugün sizlərlə bir yerdə istərdik ki, bir gözəl səsin sehrinə dalaq. Bu gözəl səs kimdir? Özü ilə, səsi ilə, ifası ilə, səhnə performansı ilə, təbii ki, yaddaşlarda qalan tamaşaçılarımızın yaddaşlarına həkk olan dahi sənətkarımız Ağaxan Abdullayev yaradıcılığına bugün axşama doğru verişində nəzər salacaq. Ağaxan Abdullayev Minaxan oğlu 1950-ci ildə Bakı şəhərinin Əmircan kəndində anadan olmuşdur. Əlbəttə ki, ilk təhsilini Asə Seynallı adına Musiqi Kollecində Nərman Əliyevdən almışdır. İstərdik ki, böyük məmniyyətlə dəyərli qonaqlarımı axşama doğru verişində sizlərə təqdim edim. Ondan sonra ekranlara yaxın əyləşin. Ağaxan Abdullayevin ifasında bir gözəl Zabul Seyqahan dinləyək. Ağaxan Abdullayev yaradıcılığında axşama doğru da mən böyük məmniyyətlə dəyərli qonaqlarımı sizlərə təqdim edirəm. Azərbaycanın xalq artisti Firuz Əliyev. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin tələbələri Nərgiz xanım Təhmazini salamlayırıq və Əlfəddin Kərimov. Firuz Əliyev, birincisi sizi xoş gördük axşama doğru verişimdə. Xoş gördük sizlər, xoş gəlmişsiniz. Birinci səfərdir bizim verişimizdə olursunuz. Mən sizə dərin təşəkkürümü bildirirəm. Dəvətimizi qəbul edib gəldiyiniz üçün. Mənim üçün də, tamaşaçılarımız üçün də çox maraqlıdır ki, Ağaxan Abdullayevlə neçənci illərdən başladınız iş fəaliyyətinə və neçənci illərdən başladınız ki, bax, bu toylarda mı deyim, el şənliklərdə mi deyim, efirlərdə mi deyim? Ağaxan Abdullayevlə ilk tanışdığınız mənim üçün çox maraqlıdır ki, nə vaxt oldu? Çünki Ağaxan Abdullayev deyəndə bir anlığa gözümüzün qarşısına Firuz Əliyev gəlir. Yəni, sizi heç vaxt tamaşaçılarımız ayırmırdı. Çünki hansı lentlərinə baxırıq, hansı kadrlarına baxırıq, hansı toy çəkilişlərinə, hansı efir çəkilişlərinə baxırıq ki, mərhum sənətkarımız Ağaxan Abdullayevi siz müşahidə eləmişsiniz. İstərdik ki, bu haqda elə tamaşaçılarımız üçün də maraqlı olar, bizim üçün də maraqlı olar. Öncədən sizə dərin təşəkkürümü bildirirəm bir daha, gəldiyiniz üçün. Çox sağ olun. Əvvəli mən hamını salamlayıram. Bizi izləyən tamaşaçılara da salamlayıram. Biz həqiqətən bir ustad sənətkarımız. Ağaxan Abdullayev yaradıcılığından danışacaq. Mən əlbəttə ki, biz bir ilin uşaqlarıyıq. Mən də 50-ci ilə. Mən o vaxtlar Ağaxanı işidirdim ki, belə bir adam xanəndəri gəlir, təzə başlayıb. Mən onlardan qaba Asəf Zeynalı adlı məktəbi oxumuşam. Sonra onlar bunları gəldilər. Mən Asif Zeynalı adlı məktəbdə Nərman Əliyevin sinifinə daxil oldum. Orada dərs alırdı. Mən gənc yaşımda Ağaxanı tanıyırdım. Ancaq sonralar Ağaxan çox tarzənlərlə, Elxan müəllimlə, Müzəffərov bizim Qarəfə sənətkarımız, Muğam bilicisi, onunla işləyib. Sonra Zuham Kəliyevlə işləyib. Ancaq sonralar əl oldu ki, 80-ci ildə mənim bir tədbirə düşdük. Neysə, necə deyərlər, müşahidə mi bəyəndi, başladı bir yerdə işləməyə. O günlə biz el şənliklərdə, tədbirlərdə həmişə bir olardıq. Ağaxan Abdullayev sənəti, Azərbaycan xanəndəli ifasılıq sənətində Ağaxan həqiqətən böyük qiymətləri var. Ağaxan öz səsi, olan diapazonu, səsinin diapazonu, onun oxuduqları muğamlar, təsniflər, xalq mahnıları, bəstəkar mahnıları. Ağaxan hər bir muğamı ifa etdikdə öz nəfəsini, öz dəstəxəttini orada göstərirdi. Demək olar ki, indi də mən cavan uşaqlar oxuyanda bir nəfəs eləyəndə deyirəm, bu Ağaxan məktəbidir. Ağaxan özü üçün gəncliyi də
Son vaxtları demək olar ki, məktəb qoydu, getdi. Axanın yaşı vardı, 66. Ancaq Axanla mən 35 il, 40 il bir yanında oldum. Mən onunla işitmədim ki, mənim bir gün sesim düzdür. Neysə, mikrofonu alardı əldə, tamam deyişirdi. Ah, canlı qoyurdu. Demək olar ki, Axan qəzəliyyatda yaxşı bilirdi. Muğamı da ustaddı. Gəzlikdə 5 ildə tara gedib, tara da bilirdi. Məsələn, mən çalırdım, belə baxırdı. Tara, burdan nə eləmək olar? Məsələn, sol pərdəsində modulasiya eləmək olar, hara? Hələ eləyirdi ki, rahat. Neyse, hiss eləmək. Çox ustad. Mən müşahid edərdim onu. İnan, siz də bilirəm. Əlbəmə əlbə tələbəsi olmuşsunuz. Gözəl xanəndəsən. Çox sağ olun. İşitmişəm sizi. Siz bilirsiniz bunları. Mən ona müşahid etdiyi də, o bir dənə hələ deməzdi mənə ki, bunu eləmə. Bax, onun reynə yayılırdı. Biz o qədər bir yerdə olmuşdu ki, biz bir konsertə çıxanda məşq eləmirdik. Oturuyum məşq eləyək, axandırdım, muğamanla məşq. Ya Allah, getdik, bilirdik birbirini, harcı gözləməyə. Firuz müəllim, sizə mən sözünüzə qüvvət, mən efir vasitəsilə bizim Azərbaycanın xalq artisti, bizim fəxrimiz Profesor Arif Babayevi salamlamaq istəyirəm. Çünki qonşu kanalların birində mən Ağaxan Abdullayevdən bir çəkiliş gedirdi. Ağaxan müəllimə sual verdilər ki, adətən bu çox aparıcıların yəni verdiyi sualdır ki, necə oldu bu sənətə gəldiniz? Ağaxan Abdullayev orada söylədi ki, mənim sənətə gəlməyim kəndimizdə bir toy var idi, toy məclisi idi. Orada Arif Babayevi gördüm, qulaq astım. Bəlkə də o söhbətin siz də şahidi olmuşsunuz. Deyir, gəldim evə, dedim ki, mən oxuyan olmalıyam. Arif Babayevdən ilk həvəsə gəlməyim, yəni müğənniliyə, xanəndəliyə, bu sənətə gəlməyimin ilk səbəbkarı özünün dediyinə görə, bəlkə bu söhbətin siz də şahidi olmuşsunuz ki, mən Arif Babayevə baxdım, yəni onun oxumağına baxdım, dedim ki, mən oxuyan olmalıyam. Yəni Allah ona rəhmət eləsin, torpağın nurla dolsun, doğrudan əvəz olunmaz bir ifa qoydu getdi, əvəz olunmaz bir yol qoydu getdi. Hal-hazırda Azərbaycanda onun çox tələbələri var. Ad-bad çəksək, yəni verilişimizə sığmaz. Mən sizə dərin təşəkkürümü bildirəm. Hal-hazırda, yəni, tamaşaçılarımız da gözəl bilir ki, siz də tar alətində özünüzə məxsus bir yol seçmişsiniz. Hal-hazırda mən fakt deyim ki, bir balaca musiqidən anlayışı olan bir insan kimi deyim, 10 yaşımdan mən musiqinin içindəyəm, yəni Əlbəmin Məmmədov kimi dahidən də bir dərs almışam. Çox xoşbəxtəm ki, heylə bir ustaddan dərs almışam. Çox bilirəm ki, hansı yerdə o müşahiyyətin səsi gələndə mən deyirəm ki, bu Firuz müəllim. Bunun özü böyük bir xoşbəxtçilikdir. Yəni, oxuyanların içində 100 dənə oxuyan olsun Ağaxan müəllimin ifası gələndə insan bilir ki, bəli, bu Ağaxan müəllimdir. Hal-hazırda özünüz çox şahidsiniz ki, indiki zamanəmizdə Firuz müəllim, çox adam bir-birini yamsılayır. Çox adam istəyir ki, kim-kimisə oxusun. Ancaq Əlbəmin müəllim bir sözü var ki, izlə gedənin izi qalmaz. Yəni, bu böyük bir sözdür. Ona görə mən bir daha sizə dərin təşəkkürümü bildirəm. Çox sağ olun. İnşallah ki, yenə də suallarımızı səhətləndirəcəyik sizlərə. Növbəti sualımız da olacaq. Mən istərdim ki, bir yerdə sizin müşahiyyət etdiyiniz Ağaxan Abdullayevin oxuduğu zabulu, Zabuldan bir balaca fragment tamaşaçılarımıza təqdim edək. Ondan sonra yenə də verilişimizi davam etdirərik. Ey, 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 ey
açam, bilsen söylen lezzetin ayaman, ayaman. Ged rahat ol, ged rahat ol, senle bizim yoktu karımız. Ged rahat ol, senle bizim yoktu karımız. Koy biz çekek bu vadiyenin bar mühletin. Eşk olmasaydın olmaz idi hüsne müşterin. Ben yanarak eşk olmasaydın olmaz idi hüsne müşterim. Hüsn olmasaydı eş bitirmişti şöhretin. Şerbetin ey dadmayan zaman ne yaran eşki şerbetin ve sağzun ey ve sağzun haçan bilsen söyle lezzetin. Ged rahat ol, ged rahat ol, ged rahat ol, senle bizim yoktu karımız. Koy biz çekey bu vadiyenin bari mühletin ayelman. Firuz müəllim, sizə dərin təşəkkürümü bildirirəm. Doğrudan da Azərbaycanın qızıl fondunda olan bir zabul idi. Hal-hazırda mən sizə bir daha dərin təşəkkürümü bildirirəm və əlbəttə ki, bugünkü verişimizdə bizim Azərbaycanın xalq artisti Simara İmanovada olmalıydı. Bəzi səbəblərə görə gələ bilmədi. Mən buradan salamlarımı çatdırıram Simara xanıma da. Ancaq onun tələbəsi Nərgiz xanım iştirak edir. Mən belə deyərdim də, Ağxan Abdullayevin nəvəsi. Nərgiz xanım, xoş gördük sizləri, xoş gəlmişsiniz. Çox sağ olun, hər vaxtınız xeyir olsun. Mən də sizləri salamlayıram, ekran qarşısında oturan tamaşaçılarımızı salamlayıram. Firuz müəllimi salamlayıram. Çox xoşdur ki, biz bugün Firuz müəllimlə bir verilişdə iştirak edirik. Çox sağ olun, buna görə də dərin təşəkkürümü bildirirəm. Bəli, bugün bizim müəllimimizin, belə deyim, öz ustadı Ağaxan müəllimin gecəsinə, xatirəsinə həsr olunmuş bir gecədir. Allah ona qəni-qəni rəhmət eləsin. Biz özümüz onun tələbəsi olmasaq da, əminəm ki, onun sənətindən yararlanan bir çox tələbələr var. Biz onun tələbələri olmasaq da, virtual olaraq onun oxuduqlarına, onun muğamlarına, bəstələrinə, qulaq asırıq, yəni biz də virtual olaraq ondan yararlanırıq. Bildiyim qədər Nərgiz xanım, Əlfəddinlə bir yerdə duet hazırlamışsınız. Bizim verilişdə, məhz bu verilişdə ekskluziv olaraq birinci dəfə bizim verilişdə səslənəcək. Əlbəttə ki, dəyərli tamaşaçılarımız çox gözəl bilir ki, hal-hazırda dövlətimiz tərəfdən də həm idmanımıza, həm muğamımıza, həm mədəniyyətimizə böyük bir qayğı vardır, Firuz müəllim. Və dövlətimiz tərəfindən də gənclərə hal-hazırda böyük bir qayğı göstərilir. Mən də elə istərdim ki, böyük məmnuniyyətlə bu gənclərin ifasında bir mahnı eşidək, bir gözəl deyət səsləndirək, ondan sonra verişimizi yenə də davam etdirək. Növbəti sualım Əlfəddin olacaqdır. Buyurun.
seni gözleyen ben idim. Bir zamanlar seni izleyen ben idim. Türkiye'de meyve sergisinde yer alan, Avrupa'ya meyveli ihraç eden fabriklerden biri de artık Azerbaycan'da faaliyete başladı. Bütün meyveler Türkiye'de istihsal olarak Azerbaycan'a getirilir. Evinizin bezeyi olan uşak otağı, yatak otağı, mətbəx meyveleri ve birbirinden maraqlı yumuşak koltuk dəstlərini Baymob meybelden elde edin. Meybeller peşəkar ustalar tarafından quraşdırılır. Çatdırılma isə pulsuzdur. Siz heç yerə getmədən istədiyiniz meybelləri mağaza daxili kredit şərtləri ilə də əldə edə bilərsiniz. Ünvan Bakı-Sumqayıt şosesi 13-cü kilometr, Masazır dairəsinin yaxınlığı və Bakı-Sumqayıt şosesi 7-ci kilometr. Bizim ev meybel şəhərciyi Dostluq Meybel Evi, sıra 2, bina 22. Əlfəddin, çox gözəl bir duet idi, Nərgizlə sizin duetiniz. Mənə elə gəlir ki, Firuz müəllim bəyəndisə, tamaşaçılarımız da bəyənər, xeyirli uğurlu olsun. Mən onu deyə bilərəm ki, Ağaxan Abdullayev elə bir dahi sənətkar idi ki, o heç vaxt Azərbaycanı bölgələrə bölmürdü, demirdi ki, bu Laçınlıdır, bu Yevlaxlıdır, bu Tərtərlidir, bu Qarabağlıdır, bu Bakılıdır. Onun sinifində, Firuz müəllim, özünüz şahid ediniz ki, Azərbaycanın bütün bölgələrindən tələbələr olurdu.
bütün bölgelerinden tələbəli olurdu. Bu da onun böyüklüğünden bir rəli gəlirdi ki, Azərbaycanı bölmürdü ki, bəziləri kimi ki, bu Bakılıdır, onun sinifinə geçsin, siz bunun şahidi olarsınız, yəni faktdır da bu. Amma Ağaxan müəllimin böyüklüğünden rəli gəlirdi ki, onun sinifində Azərbaycanın bütün bölgelerinden tələbələr olurdu. Biz bugün də elə Əlfəddin qardaşımız Laçınlıdır, deyilişə dəvət alır. Xoş gördük Əlfəddin, xoş gəlmişsiniz. Salam, hər vaxtı seyir olsun. Əvvəla bizi dəvət elədiyiniz üçün sizə özlərinin təşəkkürümüzü bildiririk. Çox gözəl, dünyada tanınan, artıq demək olar ki, bütün bölgələrimizdə geniş şəkildə bu kanal haqqında da müzakirələr də olunur. Bu kanala da ayrıca dərin təşəkkürümüzü bildiririk dəvət üçün. Və qaldı ki, sənətdən, valla artıq mahnıdan da bəlli oldu ki, artıq yepyeni bir mahnıdır, yeni aranjmanda və biz də gənc olaraq çalışırıq ki, yəni sənətimizdə az da olsa nəyisə ortaya çıxaraq və yeni bir yol açaq. Qaldı ki, sənətkarımıza üzr istəyirəm. Əvvəla onu da qeyd edeyim ki, doğrudan da bu günlərim ayrıca sizə dərin təşəkkürümü bildirirəm ki, gözəl sənətkarla bizi bir yerə də yəni cəmləşdirmişsiniz. Yəni bunun üçün Firuz müəllim sizə salamlayıram, sizə özlərin təşəkkürümü bildirirəm. Yəni bir gənc olaraq bizlə bir arada olmağınız özü də bizim üçün yəni gənclərə bir mənəvi dəstəkdir, bəli. Onun üçün ayrıca dərin təşəkkürümü bildirirəm Qazan müəllim sizin özünüzə də. Və qaldı ki, valla sənətdən danışanda demək olar ki, sənətimizin şahıdır Axan müəllim, Allah ona qəndən rəhmət eləsin. Yəni sənətindən çox şey danışmaq olar, sadəcə olaraq qısa vaxt ərzində nə dərəcədə indi özümüzü yəni tanıtdıra biliriksə, ən azından az da olsa nəyisə mədəniyyətimizi barəsində nəsə verə biliriksə, bu nə xoş bizim halımıza. Ona görə də sənətkarımıza da Allah rəhmət eləsin, onun əlbəttə mahnılarına, demək olar bəstələrinə, ondan sonra muğamlarına, demək olar bugünkü gündə sosial şəbəkədə geniş yayılıb, sosial şəbəkədə yəni izləyirik də, arxivdir, lazım olan materialları özümüzdə mənimsəyirik, yəni belə bu qədər. Nərgiz xanım, hal-hazırda, yəni Firuz müəllim də mənim sözümü təsdiqləyər ki, Ağaxan Abdullayev gənc ifaçılara çox dəstək olurdu. Onun bir çox tələbələri var ki, əlbəttə ki, nəinki tələbələri, heç tələbələri olmayanlar da gənclərimiz Ağaxan Abdullayev sənətindən çox bəhrələnir. Ağaxan Abdullayev deyəndə hal-hazırda çox yerlərdə deyirlər ki, toy belədir, toy heylədir, mən o məqama çox qayıtmaq istəmirəm Firuz müəllim. Ancaq mən onu deyərdim ki, ən böyük məktəb toydadır. Ən böyük sənətkar, mən belə deyərdim ki, ən böyük dahi sənətkarımız elə toylardan, toyxanadan çıxıbdır. Nərgiz xanım, sizə dərin təşəkkürümü bildirəm gəldiyiniz üçün və istərdik ki, sizdən bir ifa eşidək axşama doğru da. Göyərçin havada, balaca yuvada.
qardaşımızın sözünə qüvvət olaraq, yəni siz şahidisiniz, mən də o dövrdə olmasa, amma o dövrdən bir balacana o çətinliklərdən gördüm. İndi maşallah, ürəyiniz istəyir Ağaxan Abdullayevə, mərhum sənətkarımız Ağaxan Abdullayevə hansı neçənci ildə harda necə oxuyub qulaq asmaq istəyirsinizsə ayın tarixi ilə yazırsınız. Bəli, sosial şəbəkədə gəlir və onu elə bil ki, arxaya dala qabağa çəkib öyrənmək istəyirsinizsə böyük məmnuniyyətlə öyrənə bilərlər cavanlarımız. Yəni bizim vaxtımızda bu yox idi. Hərənin bir balaca bir diktafonu var idi, gedirdik sinifə, oxuyan kimi diktafona yazırdıq və gəlirdik onu evdə, dala qabağa heylə qulaq asırdıq, öyrənirdik, ancaq indi çox asandır. Doğrudan da elm o qədər inkişaf eləyibdir ki, ürəyiniz istəyən ifadçının, ürəyin istəyən oxuyanın istədiyimiz sosial şəbəkədə o dəqiqə tapa bilirik, izləyə bilirik və qulaq asa bilirik. Mən sizə dərin təşəkkürümü bildirəm, Əlfəddin. Çox sağ olun. Əlbəttə ki, sizə uğurlar arzulayırıq. Dostluq Mebel Salonu. Arzuladığınız mebellərin tək ünvanı. Bol çeşid, fərqli dizayn, mükəmməl xidməti ilə seçilən Dostluq Mebel Salonu arzusunda olduğunuz rahatlığı sizə hiss etməyə imkan yaradacaq. Yumşaq, qonaq, yataq mebel dəstlərini Dostluqdan almaqla həyatınızı büsbütün dəyişə bilərsiniz. Bu şansla yararlanın. Dostluq Mebel Salonu sizlərə sərfəli kredit şərtləri də təklif edir. Siz istənilən getmədən mağaza daxili tək şəxsiyyət vəsiqəsi ilə istədiyiniz mebelləri əldə edə bilərsiniz. Çatdırma və quraşdırma isə pulsuzdur. Dostluq Mebel Salonu. Əsil dost. Belə olar. Ünvan Bakı Sumqayıt Şosesi 6-cı kilometr. Riyad Ticaret Mərkəzi. Dostluq Mebel Salonu. Kristal Abşirondan mənzil almaq üçün 5 səbəb. Səbəb nömrə 1. Bizdə hazır və çıxarışlı mənzilləri 25 illik ipoteka şərtləri ilə əldə edə bilərsiniz. İlkin ödəniş 20%, illik faiz dərəcəsi 8%. Mənzillər tam təmirli təhvil verilir. Bəs sizdə necədir? Ətraflı 018-64-20200. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Sana
Şakun elinden gel gayrete seni bilsem her insan.
şaka çalıyor, zövbü sefalı ta ki söylemesinler, seni bir severim sağlayan. Azizim akar gider, kurmalar kakar gider. Xərçək xəstəliyindən əziyyət çəkən ustad sənətkarımız Ağaxan Abdullayev 25 dekabr 2016-cı ildə 66 yaşında dünyasını dəyişmişdir. Özünün vəsiyyətinə görə Türkan kəndində valideynlərinin yanında dəfn olunmuşdur. Əlbəttə ki, hörmətli tamaşaçılarımız, nəinki bir saatlik verilişdə günlərlə Ağaxan Abdullayev yaradıcılığından danışsaq, təbii ki, bəs eləməz. Firuz müəllimə, sizlərə dərin təşəkkürümü bildirirəm.
və gənc istedadlı gənclərimizə mən bir daha dərin təşəkkürümü bildirirəm. Nərgiz xanıma çox sağ olun deyirəm. Əlfəddin qardaşımıza dərin təşəkkürümü bildirirəm. Çalışdığımız qədər çalışdıq ki, Ağahan Abdullayev yaradıcılığına bir balaca nəzər salaq. Mən dərin təşəkkürümü bildirirəm bizim baş sponsorumuz olan Baymov Mebel Evinin rəhbərliyinə, Dostluq Mebel Evinin rəhbərliyinə dərin təşəkkürümü bildirirəm. Və gördüyünüz kimi, Firuz müəllim, axşama doğru da həmişə gördüyünüz şirniyyatlara görə mən bu gözəl meyvə səbətinə görə mən İnin Qeyr Şirniyyat Evinin rəhbərliyi Qaməddin müəllimə dərin təşəkkürümü bildirirəm. Çox sağ olsun. Onu da deyim ki, toylarınıza, nişanlarınıza, ad günlərinizə sifariş verə bilərsiniz. Bax, gördüyünüz kimi, Qaməddin müəllim, çox sağ olun. Sizə dərin təşəkkürümüzü bildirirəm. Nömrələrimiz də, gördüyünüz kimi nömrələrimiz də var. Zəng açıb sifarişlərinizi verə bilərsiniz. Əlbəttə ki, çəkiliş məkanımız olan Nilüfər Şadlıq Sarayına. Çox sağ olun deyirəm. Nilüfər Şadlıq Sarayının rəhbərliyi Həzrət Tapdıq müəllimə dərin təşəkkürümü bildirirəm. Axşama doğru ansambllar, çox sağ olun deyirəm. Firdosi müəllim, başda olmaqla hər birinə ayrı-ayrıqda dərin təşəkkürümü bildirirəm.
mebel sergisinde yer alan, Avrupa'ya mebel ihraç eden fabrikalerden biri de artık Azerbaycan'da faaliyete başladı. Bütün mebeller Türkiye'de istihsal olarak Azerbaycan'a getirilir. Evinizin bezeyi olan uşaq otağı, yatak otağı, mətbəx mebelleri ve birbirinden maraqlı yumuşak koltuk dəstlərini Baymob mebelden elde edin. Mebeller peşəkar ustalar tarafından quraşdırılır. Çatdırma isə pulsuzdur. Siz heç yerə getmədən istədiyiniz mebelləri mağaza daxili kredi şərtləri ilə də əldə edə bilərsiniz. Ünvan Bakı-Sumqayıt şosesi 13-cü kilometr, Masazır dairəsinin yaxınlığı və Bakı-Sumqayıt şosesi 7-ci kilometr. Bizim ev mebel şəhərciyi Dostluq Mebel Evi, sıra 2, bina 22. Təbii ki, dəyərli tamaşaçılarımız, mən bir daha sizlere çok sağ olun diyorum Firuz müəllim. Yekunda tamaşaçılarımıza yekun bir sözünüz varsa. Qazer müəllim, çok sağ olun. Mənim bu dəvət etdiyinizə görə. Mən əlbəttə öz dostumun bir məclisiydi. Axanı mən belə heç cür inanmıram ki, axan aramızda yoxdur. Bizim aramızda yoktu. Elbette böyle büyük sənətkarlar, onlar cismen bizden ayrılırlar. Onlar həmişə xalqın ürəyində yaşayacaklar. Onların mahalları, mahalları eşitdikcə, onlar həmişə bizim ürəyimizdə yaşayacaklar. Allah onu rəhmət eləsin, qəbrini nur edir. Amin. Nərgiz xanım, sizə də dərin təşəkkürümüzü bildiririk və istərdik ki, tamaşaçılarımızla sağollaşaq. Yekunda sözünüz varsa büyük məmnuniyyətlə eşidək, buyurun. Çox sağ olun. Mən bir daha təşəkkür edirəm bizi bu verilişə dəvət etdiyiniz üçün. Çox xoş bir veriliş oldu Firuz müəllimlə bir yerdə. İnşallah sizin verilişində nailiyyətləri davam eləsin. Axırıncı olsun verilişləriniz. Allah bugün bizim bura yığışmağımızın səbəbi Ağaxan müəllimin xatirəsinə həsr olunub. Allah ona da gəmi rəhmət eləsin. Qazar müəllim, çox sağ olun. Həqiqətən də mən inanıram ki, tamaşaçılar da az da olsa bu vaxt ərzində zövq aldılar bizim bu verilişdən. Verilişinizə də bol-bol uğurlar arzu edirəm. İnşallah arzum da budur ki, gün olsun Nərgizlə növbəti yeni mahnımızı, yeni mahnılarımızı gəlib sizin verilişinizdə təqdim edək, xalqımıza çatdıraq və sənətkarımıza da Allah rəhmət eləsin, qəbri nurla dolsun. Bəli, hörmətli tamaşaçılarımız, axşama doğru da bugün ustaz sənətkarımız olan Ağaxan Abdullayev yaradıcılığına nəzər saldıq. Nə qədər ki Azərbaycan xalqımız yaşayır, nə qədər ki mədəniyyətimiz inkişaf edir, demək Ağaxan Abdullayev sənəti də yaşayacaqdır. Mən sizlərə dərin təşəkkürümü bildirirəm bizləri izlədiyiniz üçün və əlbəttə ki, həmişə olduğu kimi, axşama doğru yenə də doğruların sorağında olacaqdır. Gələn həftədə görüşmək ümidi ilə. Sağ olun, gələn görüşlərə kimi.